Videonun sonunda kanala abunə olmağı və videonu bəyənməyi hər birinizdən xahiş edirik. Təşkilatımızın üzvü olan Mingəçevirdə yaşayan 2016-cı ilin aprel döyüşlərində şəhid olan gizirlər Adil Adilzadənin və Teymur Qasımovun ailə üzvləri tərəfindən mənzil şəraitinin Yaxşılaşdırılması ilə bağlı müraciətə Heydər Əliyev Fondunun prezidenti Mehriban xanım Əliyeva tərəfindən dərhal müsbət münasibət bildirildi. Pravda azın xəbərinə görə bunu Zəfər şəhid ailələrinə dəstək ictimai birliyinin sədri Sevinç Oroçova deyib. Hər iki ailəmiz uzun müddətdir ki, çətin şəraitli, qəzallı vəziyyətdə olan evlərdə yaşayırdılar. Bizim təşkilata qəza vəziyyətində olan evlərinin təmirilə əlaqədar ünvanlanmış müraciətlə bağlı Heydər Əliyev Fondunun rəhbərliyinə məlumat verdik. Mərhəban xanımın bu addımı bir daha sübut edir ki, ölkəmizdə koronavirus pandemiyasına qarşı mübarizə apardığımız bir dövrdə heç bir sosial layihə diqqətdən kənarda qalmamışdır. Şəhid ailələrinin sosial mənşəət problemləri ən yüksək səviyyədə həllini tapır. Hər bir şəhid ailəsi qəhrəmanlarımızın bizlərə əmanətidir. Hər kəs bu əmanətə sayğı duymağa, qayğı göstərməyə çalışmalıdır. Bizlərə ən mükəmməl örnək Mehrəban xanım dır. Zəfər şəhid ailələrinə dəstək ictimai birliyi olaraq təşkilatımızın və şəhid ailələri adından göstərilən diqqət və qayğıya görə Heydər Əliyev fondunun prezidenti Mehrəban xanım Əliyevaya təşəkkürümüzü bildiririk.